Salamu aleyküm hürmetli izleyiciler, kanalımıza hoş geldiniz. Bugün toyuqlarımıza, göğərsinlərimizə, heyvanlarımıza vitamin verəcəyik. İstədim onu sizlərlə paylaşım ki, sizlər də bundan yararlanasınız. Yəni bilgiləndirici video çəkim sizlər üçün. Yəni toyuqlara vitamin verəcəyik, göğərsinə vitamin verəcəyik. Bu bir qatqıdır, yəni kömək mənasında veririk. Havalar soğuyur, keçcədə, yəni iqlim dəyişir. Heyvanlara vitaminlər veririk. Fərqi yoxdur, toyuqlar, göğərsinlər olsun. İnşallah onu da sizler için necə qatılırlar, necə hazırlayırlar, sizlere onu göstereceğim. Yani videonu izleyen her bir kəs kanala abone olup videoları beğensin. Yani çoxumluq belə deyim, izleyirlər, yani izleyenler var şuralar ama kanala abone olmayanlardır. Yani sizlerin bizə dəstəyi kanala abone olup videoları beğenmeyizdir. Biz de sizler için elimizden geldiği kadar, yani maraqlı videolar çekmeye çalışırız, yaxşı videolar çekmeye çalışırız. Ne cür videolarını çekilmeni istəyirsinizsə, yani yorumlara bildirin, hayatta olan bizə bildiyiniz ki, toyuqlar var, göğərsinlər var. Onlar haqqında sizdə maraqlı videolar çəkiliş eləyək. Yəni inşallah bu dəfə vitamin vermək videosu çəkiliş sizlərə. Yəni gələn dəfələrdə toyuqların günlük baxımı, yəni yemlənməsi olsun, nə yemi verilir, onları sizlərə paylaşacağıq. Kanala abunə olub videoları bəyənən hər kəsə təşəkkürümü bildirirəm. Hər kəs Allah razı olsun. Gördüyünüz əlimdəki formada, yəni bütün günü heyvanlara baxanda, yəni belə deyək də formamı dəyişirəm. Yəni çoxumluq məsələn belə deyim, bazardan gəlir heyvanların yanına girir və yaxud da promoy həmin ayaqqabılarla heyvanların yanına girir, o xəstəliyə əmələ gətirir. Mən günlük heyvanlara baxdığım paltarım ayrıdır, yəni hər gün səhər həmin paltar giyib heyvanlara baxırıq, axşam həmin paltar giyib heyvanlara baxırıq, yəni ayrı paltarda baxırıq. Mən sizlərə də elə məsləhət görürəm ki, yəni eləyəsi promoy çöldən hansısa və yaxud da bazardan gələndə və yaxud da kimisə heyvanın yanına gələndə promoy heyvanlarınızın yanına girməyəsiniz. Onlardan xəstəlik keçir. Yəni başqa yuvada olan mikroblar ayrıdır, sizin yuvada olan mikroblar ayrıdır. Ona görə o şeylərə də diqqət etmək lazımdır. İndi keçək sizə necə hazırlanır, vitamin necə hazırlanır, necə hazırlayırıq. Hamısını sizə vitamini də göstərim, ətrafı hamısını da göstərim sizlərə. Gördüyünüz kimi burada suyumuz, yəni suları çox qoymuşuq. Çünki bizdə heyvan çoxdur. Yəni belə deyim. Bizdə heyvan çox olduğu üçün məcbur suyu da çox qoymuşuq. Toyuqlar olsun, göğəsin olsun, hamısına beləcəyik yani vitamini. Vitamini belə göstərim sizə. 20 qramdır vitamin, gördüyünüz kimi. Bu vitamindir, yəni yaxından göstərim. Zon mağazalarda da olur, baytarlarda da olur, yəni ala bilərsiniz. Yəni mən bir iki dəfə vermişəm, effektini görmüşəm, ona görə də istədim ki, sizlərlə də paylaşım. Yəni heyvanları biraz diriləşdirib, belə deyim, heyvanlar aktiv edib heyvanları, belə deyim. Bunun qarşıdırma qaydasını sizə göstərəcəm. İnşallah indi onu göstərəm. Mən də 2 dənə almışdım. Biri hal-hazırda, yəni açıq burada var. Gördüyünüz kimi açıqdır. Sularımızın ağzında. Sular mütləq ki, mütləq qaynamış, soymuş su varsa ondan qarışdırın. Yoxsa yəni distil olunmuş su istifadə edin. Yəni aparatdan süzülmə belə deyək. Xlorsuz su istifadə edin. Çünki məndə sular xlorsuzdur, aparatdan süzülmə sulardır. Mən onlardan istifadə edirəm. Belə deyim, 3 litrə 1 qaşıq çay qaşığı qata bilərsiniz. Məndə 5 litrdir. Mən 2 çay qaşığı qatacağam. Yəni elə də istifadə eləmişəm, effektini görmüşəm. Yəni onu göstərim sizlərə. Gördüyünüz kimi 1 çay qaşığı götürdük. Atdıq suyumuza. Bu da 2-ci çay qaşığımızı atdıq bir dənə suya. Bunu bir də qarışdıracaq inşallah. 1 çay qaşığı buna. Çünki bunda az olacaq. Vitaminimiz, OBC vitamin açmalı olacaq. İndi hal-hazırda diğerini açdım. Yəni diğer vitamini açdım. Çünki OBC-nə 1 qaşıq çəkə bildik. Biraz artıq oldu belə deyim. Buna da bir qaşıq tökürük yenə. Demək olar ki, vitaminimiz hazırdır. Ona bura qoyum. Ağzım dağdan hiç tökülməsin. Ağzdan bağlayıb qarışdırırıq. Yəni, orasında göstərməyim sizlərə. Vitamini qarışdırırıq, qarışdırırıq. Gördüyünüz kimi vitamin qarışdı. Belə göstərim, gördüyünüz kimi vitaminlərimiz hazır oldu. Digər sarı olmağına baxmayın, çünki onun içində əvvəl nar
suyu vermişim heyvanlara. Ona göre elə sarıdır rəngi. Amma vitamin sarı olmur, normal olur rəngi. Qaldıqca sarılır belə deyək. Gördünüz kimi, göyərsinəmizin su qabıdır, toyuqların su qabıdır. Eşək göyərsinəmizə çöldədir. Ölkələr buraxmışıq. Digər göyərsinəri də yaxından göstərim. Su qabları da buradadır, gördüyünüz kimi. Xəstə göyərsinlərimiz də buradadır. Yəni hamısı maşallah olsun. Demək olar ki, sağalıblar. Onlar haqqında da sizlər üçün maraqlı bir video çəkiş eləyəcəm. Digər göyərsinlərin su qablarıdır. Dekorativ toyuqlarımızın da su qabları göstərim. Sonra istənilən bir yerdə vitamini verək onlara. Bax gördüyünüz kimi dekorativ toyuq sultanların su qabı buradadır. Cücələrlə sibratların su qabları oradadır gördüyünüz kimi. Hamısı heyvanların hamısı məndən su gözləyirlər. Bir-bir sizlərlə birlikdə qablara dolduraq. Hamısına verək, yəni içsinlər. İstədim ki, sizlərlə bunu paylaşım. Yəni sizlər də öz heyvanlarınıza verə bilərsiniz. Vitamin tam qiyməti yadında qalmayıb, çox bahalı bir şey deyil. 2-3 manatdır. Dediyim kimi, su qablar dünən axşamdan götürülübdür. Yəni, dünən axşamdan götürmüşdür su qabları. Çünki, belə deyim, heyvanlar susunlar. Həm də səhər yemləməsindən sonra verin. Çalışın, səhər yemləməsindən sonra verin ki, heyvanlar yem yiyəndən sonra su içmək istəyirlər. Gördüyüm kimi, vitaminin yüzü ilə qarışdırdıq. Bu erkəklərin su qabıdır, yəni erkək göyərsinlərin su qabıdır. Başı göyərsinlərin. Erkək işini hələ qarışdırmamışıq. Düzdür, işitmayaların içində 1-2 dənə erkək var. Onlar da yuvada balaları var. İnşallah gələn videolarda sizlər üçün başı göyərsinlərində videosunu çəkiş edərik. Yəni dediyim kimi, yorumlara yazın. Gördüyün kimi, burada mayaların su qabısı doldurdum. Gün hava yaxşıdır, ona görə batı göyərsinlərimizi buraxmışıq çölə, erkəkləri göstərim sizə. Erkəklərdir. Çoxdan da erkəkləri biraz buraxa bilmirik. Çünki çox içki verdik havalarda, soyuq havalarda. Suların qoyum ki, içsinlər. Burada çəkillimiz var, ayağında da, qanadında da şiş var, ona da baxmağa çalışırıq. Gördüyünüz kimi heyvanlar hamısı suya gedirlər. İçməyə başladılar vitamin sudan. Maya göyərsinlərimizə də qoyaq. Maya göyərsinlərimizə su qabı gətdik. Bunların su qabısını dəyişəcəm inşallah, bunların su qabısı biraz balacadır. Bu il bir dənə xəstəliyə düşdüyünə görə bir dənə bunların yuvasını təmizləyə bilərdim. Qalan hamısını yuvasını təmizləmişdim. Videosunu da paylaşmışım sizlərə. Gördüyünüz kimi mayalar da hamısı suzdular. Gəlib suların içirlər. Çünki mən biraz burada olduğuma gördüyünüz kimi vitaminləri içdilər. İndi toyuqlarımıza verək. Vitaminin gördüyünüz kimi toyuqlarımız gözləyir. Suzdular toyuqlar. Gördüyünüz kimi hamısı suzdu, vitamin içməyə başladılar. Maşallah, demək unutmayın, Allah hər kəsin malına bərəkət versin. İnşallah toyuqlarımızı da artırmağa çalışacaq atdan çıxan cücələrlə. Gördüyünüz kimi vitaminlə qarabaşlara da qoyduk. Gördüyünüz kimi yuva xəstə idi. İnşallah hər şey yerindədir. Bütün quşlar hamısı yemi yeyir. Ətrafı da video sizə çəkib göstərəcəyik. Limonatlara verək vitaminlə. Limonat göyərsinlərimiz də çox suzdular. Onları su gözü ilə görünsün. Uçurlar dəqiqədə üstümə. Vitamini yerləşdirin. Vitaminli suları. Gördüyünüz kimi. Manaqlarda da vəziyyət normaldır, amma içində 1-2 dənə yediyimiz var. Özləri yiyənlər də var çoxumluq. Normaldır. Yəni, əvvəlki vəziyyətə demək olar ki, qaytarmışıq. Gördüyünüz kimi, drakonlarımız da yem yeyirlər, su gözləyirlər hamısı. Bunların da vitaminli suyun qoyum.
Drakonların vəziyyəti normaldır. 4 tane yedirdiğimiz var burada. Manakların içlerinde bunlardan 4 tane yedirdiğimiz var. 2 tane manakların biri yemeye çürüdü. Bir tanesi kalıbdı. Onu yedirdik. Ama drakonlar da şuralı. Yani vəziyyəti yaxşıdır. En çok əziyyət çektiğimiz drakonlar oldu. Onlardan çok nefes alamıştı. Biz o bir 2 sok verdik. Hala da yedirdik. Sultanlar için de vitaminli suyumuzu çökürük. Çöküldüğünü koyduk. Şöyle çünkü bunları suzdular. Geldiler sulan içmeye. Maşallah temel unutmayı Allah aşkına malına bereket versin. Şimdi gübüşlü zibra etlerimize vitaminlerini koyduk. Güzeller göstermem inşallah. Güzeller sizler için gelen videolarda. Gelen videolar göstereceğim. Şöyle şimdi bunlar da suzdular, sulan içmeler. Hamısının suyunu akşamdan götürmüştüm. Kanala abone olup videoları beğenmeyi unutmayın inşallah. Diğer videoları da görmediğin her sözde yakışı bakın. Yani kim de ne cür videolar istiyorsa yorumlara yazsın, istersin öyle videolar çeşitli şeyleri.